Mesut'un haberi bence Komoy Moskova'da premiere parti. Düzündü sen birinci ise oynadığımıza göre ben utandım şu alan yerine. Simplemente no hay sistema equipo primera parte. Sadece o diyebilirim ki birinci ise benim kamanda meydata da yok idi. Muchos errores para no nombrar ahora. Eşat çok səhvlər elədilər və muchísimos para un equipo de primera división. Əsas liga, birinci liga komandası üçün, əsas divizyon komandası üçün bu qədər səhv eləmək çox üzüldü. La segunda parte hemos jugado muy bien. İkinci ise tamamıyla başqa oyun gördük, çox yaxşı oynadıq. Pero el fútbol no está castigado por la primera parte. Ama şey futbol bizi birinci ise pis oynadığımıza göre hemos tenido oportunidades para marcar, empatar y ponerse por delante en segunda parte, pero bueno, el castigo fue importante por la primera parte, vergonzosa. Yine deyici, birinci ise pis oynadığımıza göre bizi futbol cezalandırdı. Ama buna bakmayın, ikinci ise bizim birinci momentlerimiz var, şanslarımız oldu ki, hem oyunu beraberleştirerek ve hatta hesapta oynadık. Asal, bueno, por mi parte le felicito, porque no hay otra. Felicitar uno que te gana, pero bueno. Yani mən öz tərəfindən Azal'ı təbrik edə bilərəm, çünki başqa heç bir şey qalmır. Yani biz oradan komandaya təbrik eləmək lazımdır. Simplemente también tengo que reconocer que todavía me faltan jugadores, todavía no están jugadores que tienen que estar. Yani yine de ben... No es una excusa, pero es una realidad. Yani bu, ben özümü ilə bağlı, necə demək, pas eləməsin demirəm ki, yani bu şey. Yani sadece demək istəyirəm ki, hələ mənə yenə də oyuncular lazım, paytada oyuncularım hələ yoxdur, oynada bilməmişəm bunları deyib. Yox, elə bir gəlib, oynada bilməyib bunları da mənə problemlərə gəlir. Sí, bueno. Nos queda un trabajo duro. Bizi çox əzimkar bir iş gözləyir qabaqda. Hay equipo de sobra, pero bueno, me va a costar bailar con la más fea. Yani yine demek istedim, bazı oyuncular var ki, hansılar ki, yani qırağda qalır. Ama yine deyilen futbol edilir ki, en pisi şey, çikli işi mənə görmək qabda. Mən simplemente me voy a poner todavía más duro. Sadece olarak mən indi daha da onlara karşı sert olacağım. No hay otra. Başka bir çıxış yolu yoxdur.